Azərbaycanın xalq rəssamı Tahir Salahovla vida burada yekunlaşır. Fəxri Xiyabanda xalq rəssamı dəfn olunur. Burada onun ən yaxın qohumları, əzizləri və övladları onu son mənzilə yola salır. Dahi rəssam qardaş, dahi rəssam ata, dahi rəssam baba, Azərbaycanın və ümumən bəşəriyyətin oğlu getdi. Mən bir daha bu vida mərasiminin təşkili üçün hər kəsə təşəkkür edirəm. Tahir müəllim tək Azərbaycanın mədəniyyət xadimi deyil, eyni zamanda dünya şöhrətli bir rəssam olub, ictimai xadim olub, ürəyi hər zaman Azərbaycanla döyünüb. Onun əsərləri dünyanın ən gözəl, ən möhtəbər muzeylərində nümayiş olunur. O, Azərbaycanı layiqincə yüksək səviyyədə hər yerdə təbliğ edib. Müxtəlif dövlət mükafatları alıb, müxtəlif institutlarda, müəssisələrdə, rəhbər vəzifələrdə işləyib və Azərbaycanı, dediyim kimi, dünyada beynəlxalq səviyyədə, yüksək səviyyədə təbliğ edib. Onun əsərləri, onun şəxsiyyəti, onun fəaliyyəti və Azərbaycanla ürəyi döyünməsi heç zaman unudulmayacaq və hər zaman bizim yaddaşımızda, ürəyimizdə qalacaqdır. Вы знаете, весь мир скорбит по кончине великого художника. Bütün dünya Azərbaycan xalqının böyük oğlunun, böyük rəssamının vəfatına görə kədər içindədir. O, Rəssamlıq Akademiyasının vitse-prezidenti idi. Amerikadan tutmuş dünyanın müxtəlif güşələrinə qədər onun əsərlərini görmək mümkündür. Hər kəs onu çox sevirdi. Mənim babam Zurab Tsereteli ilə dostluq ediblər. Çox yaxın dost idilər və buna görə də kədər içindədir. Bütün ailəsinə, yaxınlarına başsağlığı veririk. Çünki sivil dünya böyük insan və dünya miqyaslı rəssamı itirib. O, həmişə akademiyadadır. Sabah Rusiya Rəssamlıq Akademiyasının rəyasət heyətində Tahir Teymiroviç Salahovla vida mərasimi olacaq. Bundan başqa Moskva Müasir Sənətlər Muzeyində onun əsərləri var. Onlar həmişə sərgilənir. Şübhəsiz ki, bu mütəmadi davam edəcək, təbliğ olunacaq, onun xatirəsi həmişə yaşayacaq. Eləcə də varisləri onun xatirəsini yaşadacaq. Yəni tələbələrini nəzərdə tuturam. O, Surikov İnstitutunda dərs demişdi. Onun çoxlu davamçıları var. Aydan Salahova onun yaradıcılığının böyük davamçısıdır. Onun xatirəsi rəssamların, ümumiyyətlə hər kəsin qəlbində yaşayacaq. Его память всегда будет жива. Tahir Salahovun 93 illik şərəfli ömrü sona çatdı. Ancaq geriyə qalan onun çox böyük əzəmətli əsərləri oldu. İlk olaraq rəssamlıq sənətinə asfalt üzərində afişalar çəkməklə başlayan rəssam elə öz adını da Azərbaycan incəsənətinə, rəssamlıq sənətinə qızıl hərflərlə yazmış oldu.